Salam, hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Əvvəlcə qısa başlıqlarla tanış olaq. Türkiyədə zəlzələ nəticəsində ölənlərin və yaralananların sayı artıb. Türkiyədə zəlzələdən öncə səmadakı müəmmalı parıltıların izahı verilib. Kahramanmaraşdakı güclü zəlzələdən sonra 1117 avtoşok qeydə alınıb. Azərbaycan xilas ediciləri 37 nəfəri dağıntılar altından sağ, 145 nəfərin isə meydini çıxarıb. Mingəçevir şəhəri yaxınlığında dağda köməksiz qalmış 3 nəfər xilas edilib. Rusiyanın Ukraynadakı itkiləri 135 mini ötüb. 7600-dən çox Rusiyalı təslim olmaq üçün Yaşamaq istəyirəm layihəsinə müraciət edib. Wayne Rooney'nin 11 illik rekordu təkrarlanıb. İndi isə daha ətraflı. Türkiyədə zəlzələ nəticəsində ölənlərin və yaralıların sayı artıb. Türkiyədə zəlzələ nəticəsində ölənlərin sayı 16.070 nəfərə çatıb. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Osmaniyədə çıxışında deyib. Onun sözlərinə görə təbii fəlakət nəticəsində 64.194 nəfər yaralanıb. Türkiyədə zəlzələdən öncə səmadakı müəmmalı parıltıların izahı verilib. Fevralın 6-sında Türkiyədə zəlzələdən bir neçə saniyə əvvəl səmada müəmmalı parıltılar müşahidə olunub. Bu fenomen triboliminesensiya kimi tanınır və Amerika Seismoloji Assosiasiyasının məlumatına görə hələ 17-ci əsrdə sənədləşdirilib. Şimal işıqlarına bənzər işıqlar ani olaraq görünür. Onlar olduqca nadir, bütün zəlzələlərin yalnız 0,5%-dən də az zamanı müşahidə olunur. Bəzi ekspertlər zəlzələ zamanı səmada görünən işığın almaz və ya kvars kimi materialların sınması və ya toqquşmasının nəticəsində olduğuna inanırlar. Bir qisim alimlər isə hesab edirlər ki, parlamaların səbəbkarı elektrik yükləridir. Bu işıqların zəlzələnin xəbərçisi ola biləcəyini iddia edənlər də var. Lakin bu iddia sübut olunmayıb. Digər bir versiyaya görə radon kimi inert qazlar zəlzələdən əvvəl yerdə mövcud olan çatlardan sızaraq, oksigenlə qarışaraq daha çox yerli işıqlandırma hadisələri yaradır. New Jersey-dəki Rutgers Universitetinin mütəxəssisləri də belə qənaətə gəliblər ki, bu işıqlar planetin geoloji laylarının sürüşməsi nəticəsində yerin daxilində elektrik yükünün artması ilə əlaqədardır. Yəni, hadisə mineral materialların sürtünməsi, qopması və ya təsiri nəticəsində baş verir. Digər tərəfdən NASA-nın kristallografı Friedman Feind izah edir ki, müəyyən növ süxurlar mənfi yüklü oksigen atomlarının buxarlarını məhv edə və ya havada elektrik boşalmalarına səbəb ola bilər. Kahramanmaraşdakı güclü zəlzələdən sonra 1117 avtoşok qeydə alınıb. Kahramanmaraşdakı 7,7 magnitudalıq zəlzələdən sonra indiyə qədər ümumilikdə 1117 avtoşok qeydə alınıb. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyindən bildirilib. Məlumata görə psixoloji yardım məqsədi ilə əraziyə 1502 nəfər və 145 nəqliyyat vasitəsi cəlb olunub. Xatırladaq ki, ən son məlumata əsasən fevralın 6-sında baş verən zəlzələdə 12873 insan vəfat edib, 62937 insansa yaralanıb. Efirimiz davam edir. Azərbaycan xilas ediciləri 37 nəfəri dağıntılar altından sağ, 145 nəfərin isə meydini çıxarıb. Azərbaycan xilas ediciləri 37 nəfəri dağıntılar altından sağ, 145 nəfərin isə meydini çıxarıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Belə ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən, Türkiyədə olan Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələri, qardaş ölkədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarını fasiləsiz şəkildə davam etdirirlər. Belə ki, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri zəlzələdən ciddi zərər görmüş Kahramanmaraş rayonu ərazisində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 8-i uşaq olmaqla 37 nəfəri sağ, 145 nəfərin isə cəsədini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Əməliyyatların gedişi barədə əlavə məlumat veriləcək. Mingəçevir şəhəri yaxınlığında dağda köməksiz qalmış 3 nəfər xilas edilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Mingəçevir şəhəri yaxınlığında Bozdağ silsiləsi ərazisində bir qrup vətəndaşın köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Mingəçevir şəhəri yanğından mühafizə dəstəsinin yanğın söndürən xilas ediciləri əraziyə cəlb olunublar.
Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, Bozdağ silsiləsində dərinliyi təxminən 50 metr olan dərədə 3 nəfər vətəndaş köməksiz vəziyyətdə qalaraq həyati təhlükə ilə üzləşiblər. Yanğın söndürən xilasedicilər tərəfindən xilasetmə vasitələrindən istifadə olunmaqla hər 3 vətəndaş dərədən çıxarılaraq xilas ediliblər. Muğan TV-yə baxırsınız. Rusiyanın Ukraynadakı itkiləri 135 min nəfəri ötüb. Ukrayna ordusu müharibə başlayandan indiyə qədər Rusiya silahlı qüvvələrinin 135 min 10 hərbiçisini zərərsizləşdirib. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, Ukrayna ordusu son sutkada Rusiyanın 910 hərbiçisini məhv eləyib. Müharibə başlayandan indiyə qədər Rusiyanın digər döyüş itkiləri 3255 tank, 6468 rehli maşın, 1967 operativ taktiki PUA, 2244 artilleriya sistemi, 463 reaktiv yayılım ateşi sistemi, 232 hava hücumundan müdafiə sistemi, 295 təyyarə, 18 gəmi, 284 helikopter, 796 qanadlı raket, 18 gəmi, 5121 avtomobil və tanker, 203 xüsusi texnikadan ibarətdir. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi 2022-ci ilin fevralın 24-də başlayıb. 7600-dən çox Rusiyalı təslim olmaq üçün Yaşamaq istəyirəm layihəsinə müraciət edib. Ukrayna əsirliyinə könüllü təslim olmaq barədə Yaşamaq istəyirəm layihəsinə 7600-dən çox Rusiyalı hərbiçi müraciət edib. Bu barədə Viyanadakı beynəlxalq təşkilatlarda Ukraynanın daimi nümayəndəsinin müavini Natalya Kostenko deyib. Onun sözlərinə görə Rusiyada əhəmiyyətli itkilər fonunda növbəti səfərbərlik kampaniyası baş verib. Rusiya və Belarusun bəzi hərbiçiləri təslim olma imkanı ilə daha fəal maraqlanmağa başlayıblar. Belə ki, yanvar ayında layihənin saytında 5,6 milyon istifadəçi daxil olub ki, bunun da 4,7 milyonu Rusiyadan olub. İndiyə qədər onlar təslim olmaq üçün 7600-dən çox ərizə doldurublar. Rusiya təbliğatı faktları təhrif etməmiş sizə əmin etmək istəyirəm ki, layihə çərçivəsində könüllü təslim olmuş hərbi əsirlərin saxlanılması Cenevrə Konvensiyasının müddəalarına uyğun olaraq həyata keçirilir. Onlar istəsələr mübadilə nəticəsində vətənə qayıda bilər və ya sığınacaq istəyə bilərlər, Kostenko belə bildirib. Wayne Rooney'nin 11 illik rekordu təkrarlanıb. İngiltərənin Manchester United klubunun sabiq futbolçusu Wayne Rooney'nin 11 illik rekordu təkrarlanıb. Qırmızı şeytanların hücumçusu Marcus Rashford Premier Liqanın 8-ci turundan təxirə salınmış oyunda Leeds'in qapısına qol vurmaqla buna nail olub. 26 yaşlı forward 2012-ci ildən bəri Old Trafford stadionunda ölkə çempionatının ardıcıl 6-cı maçında fərqlənən ilk oyunçu olub. Axırıncı dəfə bunu məhz Rooney bacarıb. Qeyd edək ki, Manchester United Leeds qarşılaşması 2-2 hesabı ilə başa çatıb. Rashford cari mövsüm Premier Liqada keçirdiyi 22 oyunda 11 gol vurub 3 məhsuldar ötürmə eləyib. Sonda isə hava haqqında məlumata nəzər salaq. Bakıda və Abşeron yarımadasında fevralın 10-da gecə saatlarında ara bir qar yağacağı, səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 1-3 dərəcə şaxta, gündüz 1-3 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava bəzi yerlərdə ara bir yağıntılı olacaq, qar yağacaq. Axşama doğru tədricən kəsiləcək. Ara bir duman olacaq, şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-7 dərəcə isti olacaq. Yollar buz bağlayacaq. Belə, əziz izləyicilərimiz, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Sabah eyni vaxtda görüşərik.